xeyirli olsun. Ötən həftə olduğu kimi bu həftə də yenidən Azərçayın təqdimatında Azərbaycan musiqilərinin sehrinə düşəcək. Sizinlə qonağımı tanış etmək istəyirəm. Qonağım Cavidandır. Üsür qəlbimdə Üzməyi bilməyən nə bilə Rəqqaslar tək süzür üstümdə Fəraqət bilməyən gəmilə Vəfadarım mənim İlk baharım mənim Eşqində görmüşəm Səadətimiz Əldə bir qədər şərab Səni əvəz iləmir Həsrət xatirələr Səni əvəz iləmir Şəkillərdən baxışım Səni əvəz iləmir Yastığımda göz yaşım Səni əvəz iləmir Cavidan, xoş gəlmişsən. Xoş gördük, Nərmi xanım. Necəsən? Yaxşısan? Əlayım, əlayım. Sizi gördüm, lap yaxşı oldum. Təşəkkür edirik. Yəqin ki, bizim ötən sayımızı YouTube səhifəmizdə izləmişsən. Əlbəttə ki. Açıq ona görə daha çox diqqətimi çəkdi. Çünki proqramın formatı biz musiqiçilərin daha çox istədiyi formata çox uyğundur deyə. Mən də istədim ki, burada olun. Çox sağ olun ki, dəvət eləmişsiniz. Təşəkkür edirik. Hər zaman Azərçay başda olmaqla, komanda heyəti olaraq hər zaman gənclərə dəstək vermək bu bizim borcumuzdur. Özəlliklə ki, o gənclər Azərbaycan musiqisini təbliğ edirlər. Cavidan, necə oldu başladın musiqiyə? Bu haqda danışaq. Musiqiyə necə oldu başladım? Əslində, uşaq vaxtından, yəni hamı kimi məndə də maraq var idi. Piyano dərsləri almışam, o da Heç birinci sinifə getmirdim, ondan belə evdə valideynlərimə deyirdim ki, mən aparım piyano dərsinə. Onu da yarımçıq oxumuşam. Normal olaraq 7 il fortepiano təhsil almalıydım, onu 5 il oxumuşam. Ondan sonra daha çox, belə deyim, dərs oxuyan uşaq olduğuma görə. Sonra Türk liseyi oxudum, ondan sonra hüquqa qəbul oldum, hüquqşünaslığı bitirdim. Biraz arxa planda qaldı həmişə musiqi. Amma şükür ki, Məsələn, mən ikinci kursda başladım gitaranı özüm YouTube-dan öyrənməyə. Bu şəkildə yavaş-yavaş, belə deyim, bir yerlərə haradasa gəlib çıxa bilmişik. İlk ifa etdiyin musiqi hansı olub? Gitarada deyirsinizsə, bir türk mahnısı idi. Çünki vəsaitlərin hamısı türk idi. Ümumiyyətcə, belə türk mahnıları da çox oxuyuruq. O vaxtı Haluk Levent'in mahnısı idi. Cavidan, Azərbaycanda hər hansısa bir festivallarda, musiqi yarışlarında iştirak eləmişsən mi? Əlbəttə, yəni festivallarda iştirakımız olub, ancaq hər hansısa bir musiqi yarışmasına qatılmamışam. Nəinki Azərbaycanda düzdür, çox deyirlər ki, məsələn... Təkliflər olur. Bəli, müxtəlif yarışmalar adlarını çəkirlər, deyirlər ki, məsələn, niyə getmirsən o ses Türkiyəyə? Mən amma hələ ki, istəmirəm. İstəyirəm ki, belə deyim, özüm nəyisə eləyə bilim, elə tanınım. Belə, yenidən sualınıza qayıdım. Məsələn, hal-hazırda belə həftədə 5-6 çıxışımız olur. Repertuarım demişkən, təklif edirəm ki, gəl sənin repertuarından bir musiqi parçası dinləyək. İlk musiqi hansı olacaq? İlk musiqi istəyirəm Rasim Müzəffərlidən oxuyum, Batmış Gəminin mahnısını. Çox gözəl. O zaman dinləyək, yenidən söhbətimizi davam elətdirərik. Əlisov əsrlər əlindən Yaralı yerkənin üzüldü Qayalar tutmadı əlimdən Dalğalar qəstimə düzüldü Bir batmış gəmiyə indim mən Suların altında yatmışam Qorxmuram tufandan küləkdən Üzməyin daşını atmışam
neler neler üsür kalbimde. Üsmeyi bilmeyen ne bilen rekaslar tek süzür üstümde. Felaket bilmeyen gemiler neler neler üsür kalbimde. Üsmeyi bilmeyen ne bilen rekaslar tek süzür üstümde. Felaket bilmeyen gemiler. Deli sof esirler elinden, yaralı yerkenim üzüldü. Gayalar tutmadı elimden, dalgalar gestime düzüldü. Bir batmış gemiye indim ben, suların altında yatmışam. Korkmuram tufandan, külekten, sevmeyin taşını atmışam. Neler neler üsür kalbimde. Üzmeyi bilmeyen ne bilen rekaslar tek süzür üstümde. Felaket bilmeyen sevgiler. Neler neler üsür kalbimde. Sevmeyi bilmeyen ne bilen rekaslar tek süzür üstümde. Felaket bilmeyen gemiler. Cavidan, musiqidən əlavə hər hansı bir işlə məşğul olursan, yoxsa necə? Belə deyim, gəlir olaraq soruşursunuzsa, yalnız musiqidən də gəlirim hal-hazırda. Bir də çox nadir voice overlar edirəm, məsələn, reklam səsləndirməsi falan olur, belə dublajlar olur. Azərçayın bu Azərtub kanalını, Azərçaytub kanalını necə voice over eləyə bilərsən, necə səsləndirə bilərsən, bədahətən? Mətin olsa qəşəng olardı, amma... Bir təqdim elə verilişimizi. Azərçayın təqdimatı ilə Azərçaytub efirdədir. Əla. Əla, çox sağ ol. Evdə musiqilə, yəni ki, evdə məşğul olursan da, hər hansı bir studiyada məşq proseslərin harada olur sən? Daha çox evdə olur, əlbəttə. Daha çox. Evdə valideynlər bir münasibəti necədir sən musiqilə həvəsi və? Əvvəllər daha pis idi. Necə pis idi? Yəni, normal olaraq hüquq oxuduğuma görə hamısı istəyirdilər ki, mən hüququn arxasınca düşüm. Hal-hazırda da istəsəm, yəni, hüquq peşəsi ilə belə deyim, məşğul ola bilərəm. Ancaq marağım daha çox musiqiyə, gitara idi deyə, hal-hazırda musiqi mənim üçün daha rahatdır və evdəkilər də bununla uyğunlaşıblar artıq. Özüm daha rahat hiss edirəm. Bu proses ardısa 2-3 il ərzində çəkdi. Mən çox sıxırdı. Evdəkilərin razı olmamağı, nəinki mən ümumiyyətcə bilirəm ki, yəni bütün musiqiçilər üçün biraz mənfi haldır. Adamı biraz ruh düşkünlüyünə salır. Amma şükür, indi yaxşıdır. Alışıblar artıq. Məcbur. Bəs Azərbaycan musiqilərinə üstünlük verəndə daha çox nəyə diqqətə alırsan? Nəinki Azərbaycan musiqiləri, ümumiyyətcə ifa elədiyim mahnıları seçəndə çalışıram ki, öz, necə deyim, tərzimə, öz səsimə daha uyğun olsun, daha yatımlı olsun, belə deyim. O tip mahnıları ifa eləyəndə daha çox həzz alıram. Bir də ki, onu xüsusilə qeyd eləməliyəm, özümün xoşuma gəlməyən mahnını oxumuram. Elə mahnılar var, məsələn, dinləyicilər deyir ki, niyə falan mahnını oxumursan? Deyirəm ki, xoşuma gəlmir də. Və yaxud da mən, elə gözəl mahnı ola bilər ki, mən ifa eləyəndə o təmiz başqa hisslər yaradır. Məsələn, o mahnının orijinallığını, belə deyim, itirir. Ona görə o mahnıları oxumuram. Azərbaycan estradasından ya da keçmiş müğənnilərimizdən də, amma tarixdə çox dəyərli iz bıraxan müğənnilərimizdən, sənətkarlarımızdan daha çox kimlərin repertuarına üstünlük verirsən? Daha çox mən çalışıram ki, məsələn, müasir estradaya da daha çox üstünlük verim, amma... Retro musiqilərdən? Daha çox retro musiqilər onsuz oxuyuram. Hüseyin A. Hadiyevdir,
Şövkət Ələkbərovadır, Rəşbi Ehbudovdur. Emin Sabitoğlu'nun məsələn bəstələrdir, Elz İbrahimovanın bəstələrdir. Bu tip mahnılarımızı ifa eləməyə daha çox xoşlayıram və repertuarımı da daha çoxsa elə onlarındır. Onlardan bir parça ifa edə bilərsən bizim üçün? Edərəm. Niyə eləmirəm? Hansı musiqini ifa eləməyəcəksən? Sırada bir musiqi təqdim edəyək, tamam. İntizarımı hansını oxumaq istəyirəm. Bunu YouTube kanalında da yerləşdirmişdim, ancaq burada da istəyirəm oxuyum. Okey, gəlsin o zaman. Tamaşaçılara məncə maraqlıdır. Gəlsin. Sensiz yollarda qalıb gözlər, intizardayam yar gəl, gəl. Əhdim unutma, görüş yeri tək, ilk bahardayam yar gəl, gəl. Sensiz yollarda qalıb gözlər, intizardayam yar gəl, gəl. Əhdim unutma, görüş yeri tək, ilk bahardayam yar gəl, gəl. Vəfadarım mənim, ilk baharım mənim. Eşkində görmüşəm səadətimiz. Məndən dönsənə gəl, ayım günəşim sönər. Könül verdiyim qoru məhəbbətimiz. La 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 la. Nurlu dənizdik, nurlu gündüzdik, incə duyğumsan yar gəl, gəl. Mənim həyatım, mənim ümid, şirin yuxumsan yar gəl, gəl. Nurlu dənizdik, nurlu gündüzdik, incə duyğumsan yar gəl, gəl. Mənim həyatım, mənim ümid, şirin yuxumsan yar gəl, gəl. Vəfadarım mənim, ilk baharım mənim. Eşkində görmüşəm səadətimi. Məndən dönsənə gəl, ayın günəşin sönər. Könül verdiyim qoru məhəbbətimiz. La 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 la. Əla, çox sağ ol. Və belə davam eləyək də, belə bir sual vermək istəyirəm sənə. Yaxın gələcəkdə hansı bir proyektin üzərində çalışırsan mı, ya da fikirləşirsən mi, hansı musiqiləri ifa eləyəsən? Elə bir düşüncəm, fikirlərin var mı? Əlbəttə, əlbəttə ki var. Ancaq, belə deyim, mənim qurduğum plan daha uzun müddətli plandır deyə. Hələ ki, ilkin mərhələlərini həll eləmək istəyirəm ki, işim sonradan çətinləşməsin. Yavaş-yavaş eləyəcəyik. Amma belə deyim, konkret, məsələn, cover layihəsi falan da var ağlımda. Bir də ki, öz mahnılarımızdan ibarət albüm istəyirəm çıxardım. Öz mahnılarımız dediyim, yəni söz və musiqiləri bizə aid olan. İnşallah, yaxın gələcəkdə onları... Mütləq, o albom hazırlanandan sonra biz səni öz verilişimizdə görmək istəyərik albomundan bərabər. Mütləq. Cavidan, tamaşaçılara nə demək istəyərsən? Tamaşaçılarımıza demək istəyirəm ki, Azərbaycanda musiqi, belə deyim, canlı musiqi proqramları daha təzə-təzə, belə deyim, dəbəminir. Və tamaşaçılardan çox xahiş edirəm ki, YouTube-da açıb dinlədiyi musiqiçilərin konsertlərinə də geçsinlər. Həm o
musiqiçilər üçün daha çox motivasiya mənbəyi olur. Həm də belə deyim, musiqiçilərin daha çox qabağa getməsi üçün onlar üçün stimul olur onlara. Stimuldur, bəli. Həm belə deyim, nə qədər belə bunu açıq deməsələr də həqiqətən bir musiqiçinin qabağa getməyi üçün belə deyək, maddiyat daha çox rol oynayır. Təkən daha çox. Bəli. Yəni, çünki burada kommersiya var, reklam büdcəsi olmalıdır. Bunların hamısı üçün gərək, belə deyim də, musiqiçilərimizə dəstək olmaq lazımdır. Mənə də gəlir ki, konsertlərə gəlməklə yanaşı, səhifələrimizdə, kanallarımızı sizi izlədikdən sonra bəyənmələr də çox önəm daşıyır. O da məsələn, musiqini yerləşdirirsən, daha sonra nə qədər bəyən gəlir. Bu arada bəyən demişkən, əgər verilişimiz həqiqətən də sizin də çox xoşunuza gəlirsə, siz də mütləq bəyən düyməsini... Kanalımıza abunə olub, bəyən düyməsini mütləq basa bilərsiniz. Hal-hazırda bax sosial şəbəkələrdə özünü izləyirsən, özəlliklə daha çox YouTube-da bu çoxdur ki, gənclər gitara ilə başlayırlar, Azərbaycan retro musiqilərinə üstünlük verirlər. Səni onlardan fərqləndirən cəhət nədir? Yəni sən də o musiqilərə üstünlük verirsən. Sadəcə olaraq aramızdakı özündə onlarla aranda bir fərq görürsənmi? Düşünürəm ki, bir musiqiçini digərlərindən fərqləndirən əsas faktor, yəni səs rəngi, səs rəngidir. Musiqiçi dediyim, yəni vokalist deyək. Elə mənim fikrimcə də ən böyük nüans, yəni səs rəngimin fərqli olmasıdır digərlərindən. Təşəkkür edirəm Cavidan. Həqiqətən də bugünkü ifaların çox gözəl idi. Zaten sən hər zaman çox gözəl ifa edirsən, amma mənə elə gəldi ki, bizim verilişdə çıxışların bir başqa oldu. Verilişimizə gəldiyinə görə sənə çox minnətdarıq. Mən təşəkkür edirəm. Mən təşəkkür edirəm ki, məni dəvət eləmişsiniz. Həqiqətən, buranın, belə deyim, av havası təmiz başqadır. İnşallah daha axarlı olar verilişiniz, daha gözəl olar. Cavidan, sənin sonuncu ifanı alaq. Hansı mahnı olacaq? İstəyirəm, Faiq Ağayevdən oxuyum. Əldə bir qədər şərab mahnısını. Olar, buyur. Ondan əvvəl amma çay içmək istəyirəm. Buyur, iç, nuş olsun. Çox sağ ol. Səni doğma məkanımızda hər zaman görmək ümidiylə səndən sağollaşırıq. Səndən bol-bol musiqi, bol-bol layihə gözləyirik. Və dediyim kimi, hər zaman, hər zaman Azərçay YouTube kanalında qapılarımız sənə açıqdır. İstədiyin vaxt gəlib bizə öz musiqilərini təqdim edə bilərsən. Təşəkkürlər. Çox sağ olun, təşəkkür edirəm. Bu həftə sizi Cavidanla tanış etdik. Azərçay YouTube kanalını gələn həftədə izləməyə davam edin. Çünki yenidən bir-birindən istedadlı gənclərlə sizi tanış edəcək. Sizinlə görüşmək ümidi ilə hələlik. Məni yatdın, yatıb gel, əzizim. Mən bu axşam unutmuş bir kəsəm. Dost itirmək hər ağrıdan ağırdı. Bir gecədə qara saçım ağardı. Məni yatdın, atıb getdin, əzizim. Mən bu axşam unutmuş bir kəsəm. Dost itirmək hər ağrıdan ağırdı. Bir gecədə qara saçım ağardı. Əldə bir qədəh şərab, səni əvəz eləmir həsrət xatirələr, səni əvəz eləmir şəkillərdən baxışım, səni əvəz eləmir yastığımda gözyaşım, səni əvəz eləmir. Əldə bir qədəh şərab, səni əvəz eləmir həsrət xatirələr, səni əvəz eləmir şəkillərdən baxışım, səni əvəz eləmir. Yastığımda gözyaşım, səni əvəz eləmir. İlk bahardı, son bahardı, unutdum. Dan yerini küpriyimlə qanatdım. Niyə mənə qismət oldu intizar? Ürəymə niyə yağdı yağışlar? Bahardı, son bahardı, unutdum. Dan yerini küpriyimlə qanatdım. Niyə mənə qismət oldu intizar? Ürəymə niyə yağdı yağışlar? Əldə bir qədəh şərab, səni əvəz eləmir həsrət xatirələr, səni əvəz eləmir
Şəkillərdən baxışım səniyə bəzirəm Yastığımda gözyaşım səniyə bəzirəm Bir əldə bir qədər şərab səniyə bəzirəm Bir həsrət xatirələ səniyə bəzirəm Şəkillərdən baxışım səniyə bəzirəm Yastığımda gözyaşım Səni əvəzləmir əldə bir qədər şərab Səni əvəzləmir həsrət xatirələr Səni əvəzləmir şəkillərdən baxışım Səni əvəzləmir yastığımda gözyaşım Səni əvəzləmir